Azərbaycan və erməni xalqları sülhə hazırdılarmı? Sülh? Sülhə məncə ehtiyac yoxdur. Qanla olursa qanla da həll olunmalıdır. Müharibə olmasın istəyirsiniz? Bəli. Müharibə Qarabağda nə qədər insanımız şəhid olub? Mənim babam itkin düşüb məsələn. Hələ də bir səs soraq yoxdur. Yəni bunun sülhdən bir yolu yoxdur. Ancaq müharibədir. Amma müharibə olsa yenə də insanlar öləcək. Onsuz sülhdən də həll olunması bir şey yoxdur. Siz düşünün, iki düşməni bir yanda saxlamaq istəyirsiniz. Sülh bu mənada ola bilər ki, bir dənə yolu var. Muxtariyyət verilən, Axçıvana nətər muxtariyyət verilsə, Qarabağa da elə muxtariyyət verir. O, heç bir vaxtda olan bir şey deyil. O muxtariyyət olsa, Quba Quslar oradan, Lənkəran oradan, onlar da muxtariyyət istəyəcək. Azərbaycanın parçalanmasına kimi bir şey yol aça bilər. Ona görə heç sülh olan deyil məncə. Qarabağı qaytarsalar da sülh yolundan olması istəməzdiniz? Kim istəməz? Amma sülhdən məncə olan deyil. Yəni, sülh bir şərtdən ola bilər ki, deyələr ki, iki ölkənin vətəndaşları da bir yerdə yaşayır. Onlar, məsələn, mənim babam o elədiyi zülüm, bütün o hamımıza eləyən zülüm, torpağımızdan elədik. Sonra biz onlardan qonşu ola bilərik? Təbii ki, yox. Sülhə hazıram, amma belə düşmən ölkələr arasında yox. Yəni, sülh barışmaq istəməzdiniz? Yəni, 25 ildən çoxdur ki, torpaqlar onların əlindədir. Yəni, ancaq müharibə yolu ilə geri qaytarmaq olar. Sülh söhbətləri falan, yəni, inanmıram mən onlara. Müharibə olmasın istəyirsiniz bəs? Müharibə, yəni, necə deyim, yəni, mənim yaxud da ki, başqasının əlində deyil də, yəni, dövlət adamlarının əlindədir. Yəni, amma istəyirəm ki, yəni, sülh yolu ilə çıxsınlar, geçsinlər torpaqlarımızda. Yəni, biz də qayıdaq torpaqlarımızda. Yəni, bu. Biz həmişə sülhə hazır olmuş orada, həmişə də sülh istəmişik. Lakin ermənilər alladırlar. Alladırlar, qoymurlar, istəmirlər. İstəyirlər torpağımızı mənimsəsinlər. Ancaq bu baş verməyəcək. Prezident də dəfələrlə deyib bunu. Sülhə belə deyim də, əgər sülh olacaqdırsa, indiyənə kimi olardı. Çünki biz tərəfdən sülhə hamı demək olar razı, çünki heç kim istəməz müharibə olsun. Amma sülh tərəfdən o biri tərəf hazır deyil ki, çünki torpaqlar ondadır, istəməz ki, o onda olan torpağı versin bizə. Ancaq bunun bir dənə yolu var ki, müharibə, yəni sülhlə məncə alınan bir şey deyil, yəni razı olmaz. Müharibə olmasını istəyirsiniz? Hə, istəyərəm mən. Gedərsiniz? Hə, gedərəm, problem yoxdur. Özümün qutqasından görünür ki, vayənlə qutqa hazıram hərbiyə. Hansı usloviya ilə torpaqlar qayıdır? Torpaqlar azad olsa, qayıtarsalar. Əlbəttə ki, nə vaxtacan bu düşmançılıq. Yəni ki, elə müharibələr olub ki, yer üzündə əvvəl-axırda qonşumuz da hara gedəcək. Yer var, deyin gedək. Bəli, əlbəttə ki, hazırıq. Baxır nə məsələdə hazırlıqda. Əgər bunlar Qarabağ Ermənistana vermək problemi ilə bağlı sülhə hazırlamaq istəyirlər ki, təbii ki, bu olmayacaq. Mümkün deyil. Olmağı da o deməkdir ki, Azərbaycan hakimiyyəti burada satqınçılıq eləyir. Yəni, Azərbaycan xalqın əleyhinə gedir. Ona görə bu cür sülhə heç kəs razı olmaz. Bəs qaytarsalar? Qaytarmağı da ki, kimin deyə kimi torpaq alıb öz xoşluğu ilə qaytarıb ki? Heç kəs. Qaytarmayacaqlar sizə? Yox, biz almasaq heç kəs. Oraya yox, bəli. Sülh olmasını istəyirsiniz? Sülh yolunu istəyirəm, amma ermənilər torpaqları qaytarsa. Qaytarmasalar? Qaytarmasalar lazım deyib bizə elə dost. Bəli. Sülhə hazırıq həmişə. Yəni, onlar torpaqlarımızı geri qaytaracaqlarsa onlar. Bəs qaytarmasalar? Sülh onda lazım deyil. Müharibə olmasını istəyirsiniz? Müharibə də yox, amma sülh yolunda torpaqlarımız qaytarsa daha yaxşı olar. Heç cür. Yəni, müharibə ilə şey olunubsa, yəni, sülhlə şey ola bilməz məncə. Müharibə olmasını istəyirsiniz? Yəni, bəli. Sülhlə, yəni, qaytarsalar, hə, olardı. Amma ki, indiki şəraitdə, yəni, olmayacaq. Yəni, sırf ancaq vayna olmalıdır. Mən bilə ancaq elə olmalıdır. Çünki 26 ildir sülh. Daha vaxta kimi sülh? Səhər asılır, sülh axşam asılır, sülh iştokkancı, heç nə.
Ona görə bu belə qardaş. Bu biraz qəliz məsələdir. Nəyə görə deyərdim qəliz məsələdir? Birincisi Azərbaycan və Ermənistan arasında olan münasibətlər hal-hazırda, yəni o həddədir ki, xalqın çox tərəfdarı Azərbaycanda da Ermənistanda da düşünürlər ki, bu məsələ hərb yolu ilə həll olunmalıdır. Lakin hərb yolu ilə həll olunmağının da tərəfdarı olmayan bir kütlə var. Yəni kiçik bir faiz var ki, hərb yolu ilə həll olunmağını istəmirlər. Amma Azərbaycanla Ermənistan arasında olan münasibəti sülh yolu ilə həll olunsa, onda biz əminliklə deyə bilərik ki, bizdə Mübariz İbrahimovun, Fərid Əhmədovun, Əlif Hacıyev kimi milli qəhrəmanlarımızın qanı yerdə qalacaq. Yox, əgər olunmasa, sülh yolu ilə də olunmasa, mənfi cəhət odur ki, yəni bir çox anaların yenə də gözü yaşlı qalacaq. ATƏT-in Minsk qrupunun həmsətirləri də hələ ki, bu neçə illər ərzində bir iş görməyib, boş-boş gəlirlər, gedirlər. Bu həmsədirlərin də Amerikadan, Fransadan təyin olunduğunu nəzərə alsa, mən belə fikirləşirəm ki, dünyanın 3 hegemon ölkələrindən ikisi olan Amerika və Rusiya bu məsələnin həlli ilə bağlı maraqlı tərəflər deyil. Lakin həll olunmağı mümkündür. Amma yenə də dediyim kimi, bu məsələ yuxarıların işidir. Hal-hazırda qərarı onlar verirlər. Yəni, biz sıravi vətəndaşıq. Nə zaman əgər orduya səfərbərlik elan olunsa, bizi çağırsalar, qələmi silahla əvəz eləməyə hazırıq. Yəni, müharibə olmasını istəyirsiniz? Vətəndaş kimi, əgər sülhlə qaytarsalar, daha yaxşı olar. Əgər qaytarmasalar, mənim fikrimcə bizim əbədi və əzəli torpaqlarımız olan Qarabağı işğaldan azad eləməli və ordumuz Azərbaycanın bayrağını hətta aparıb İrəvana sancmalıdır.